Qazax rayonunda polis yavşu gənc qızın taleyi ilə oynadı. Gənc qız bunu Xəbərazın kamerasına danışdı. Mən Mustafayev Əfşanə, Qazax rayonu Böyükcəfər kəndində yaşayıram. Əfşanə, bax, qarşılaşdığınız xoşa gəlməz hallarla bağlı açıqlama verərdiniz. Necə oldu, necə baş verdi? Mən Qazax rayonu məktəbə gələrkən polis əməkdaşı Budaqova isimən dəfələrcə arxama düşürdü. Hansı ərazidə? Qazax rayonunda. Dəfələr axım da gəlirdi, mənə sevgi itiraf edirdi və mən ona inandım. Sonra məni aladı, parka apardı. Hansı parka? Qazax rayonu Heydər Parkına. Mən oraya apararaq, orada polisçisinin adı Rəhmandı. Oranı uşaq əyləncə mərkəzini açdıraraq, orada kola sifariş verdi, stəkanda. Və o mən onu içəndən sonra halım dəyişdi. Ondan sonra o mənim bacıyərimi pozdu. Daha sonra nə baş verdi? Sizi elə orada qoyub getdi, yoxsa sizinlə arasa çıxıb apardı sizi? Mən apardı, evə yola saldı. Səhər gün qazağa çağırdı. Məni qadınla Tovuz Aksapaya apardı, oradan Tovuz apardı. Siz bu baş verənlərlə bağlı evdə mi və yaxud da kiməsə bir sual danışdınız mı? Xeyr, danışmadım. Mənə dedi ki, heç kəsə demə. Sizə təhdid edirdi ki, bu barədə heç kimə deməsin. Mənə dedi ki, heç kəsə demə. Düzəldəcəm hər şeyi. Yəni, səni nikahlı alacam? Bəli, dedi, evlənəcəyik, düzələcək hər şey. Məni inandırdı. Daha sonra nə baş verdi? Mən Tovuz rayonu həkim apardı bir qadınla. Həmən o qadın da danışdığı bir qadın imiş. Adı Almazdı. Sonra anası ilə birgə mənə Tovuza Gəncəyə apardılar. Həkimə, Qəzəfər adlı həkimin yanına. Bacıyərimi bərpa eləmək üçün. Gəncəyə aparmazdan öncə sizdən evdən atan ananız evinizdən bildimi ki, sizi Gəncəyə apardı? Xeyr, bilmədi. Bəs necə oldu ki, siz ona qoşuldunuz, getdiniz onun təklifinə əsasən? Siz dedinizmi, axı evdən bilmirlər? O sizi harasa aparmışdı, qaçmışdı? Mənim polis maşını idi, qayrızvan polislə məni Gəncəyə apardı, həkimə. Mən bacıyərimi bərpa eləmək üçün. Həkim razı oldu, amma mən razı olmadım, qorxduğum üçün. Oradan çıxdıq, məni gətirdilər dağ kəsəmənə, nənəsi evinə. Orada nənəsi məni yaxın qoymadı. Dedi ki, bu qız qoymayacam evimə. Sonra mənə evə yuxarı çıxartdılar. Ondan sonra Budaqova İsman gəldi ki, ailən səni axtarır. Polisə gediblər. Əgər buraya polis gəlsə, deyən ki, öz istəyimlə gəlmişəm. Mən orada vurdu, qorxutdu. Sonra orada qaldım bir gün. Səhəri gün onun qohumları gəlib getirdi üstümə. Məni qorxudurdu, təhqir eləyirdi. Sonra mən qorxdum, üstümə gəlirdi anası. Özüm aydın atdım 2-ci mərtəbədə. Aşağı düşdüm, qaçdım xeylaq. Budaqova İsman da arxamdan qaçdı. Getdiyim yerdə yıxıldım, özümdən getdim. Orada mənə suzad verdilər qapı qonşu. Sonra gətdilər həmən evə, nənəsi evinə. Bibisi Zakirə ailəmə zəng elədi ki, gəlin qızınızı aparın, qızınız dəlidir. Ailəm bir gəldilər məni aparmaq üçün. Orada xeyli adam yığmışdılar. Qapının ağzında ona yaxın oğlan var idi. İçəridə 5-6 arvad var idi. Budaqova İsmanın özü qaçıb gizlənmişdi qorxusuna. Orada məni ailəm apardı. Qazax rayonunun şöbəsinə gəldik. Birbaşa rəisin yanına çıxdıq. Rəisin yanına getdik,
bu onları danışdım. Sonra oğlan çağırdı. Atası da polis əməkdaşıdır. Budaqova Amil gəldi. Və oğlu gəldi. Orada Budaqova İsman bu onları boynuna almadı. Rəis bizi çölə çıxartdı. Orada nə söhbət getdisə, ondan sonra bizi içəri çağırdı ki, oğlan boynuna aldı. Bizə orada həkim çağırdı, ekspertdən keçəsiydim. Qoymadılar keçməyə. Oradan çıxdıq evə gəldi. Qızın həyatını puç elədilər. Nəyə görə, nəyə görə bunlar güvəndilər. Ata polisdir, mayordur, ana müəllimədir, xalq müəlliməsidir. 80 yaşını keçirmişəm. Mən bu yaşa gəlmişəm, belə hərəkət görməmişəm. Nə ola bilər, polisdir, polisdir. Böyükdür, böyükdür. Daha da bizim namusumuzu qorumaqdan, bizim elə paralarımızı gözünə çəkməkdən, saxlamaqdan, belə zad eləməkdən aparıb şamızın başına atıb ötürür. Adım Aliyevalıdır. Cəfəli kəndin sakiniyəm. Hansı ki, Mustafayev Namitin ən yaxın qonşusuyam. Mən o ailəni yaxşı tanıyıram. O ailədə heç bir pislik görməmişik, heç bir mədəniyyətsiz iş, hərəkət görməmişik. Onun o böyüklüyü qız öz uşağımızdır, öz gözümüzün altında böyümüş uşaqdır. Ona görə də biz onu nətər lazımdır. Azərbaycanın qanunları var. Azərbaycanın yaxşı qanunları var. O qanunlardan istifadə edərək, mən xahiş edirəm, maddiyyat orqanlardan, məhkəmə orqanlarından, prokuraturadan və yüksək orqanlardan bu işə ədalətlə baxsın, necə bir ədalət nətərisə cəzasını versin. Bizim kətdə heç bir elə bir şey indiyənə kimi olmuyor. İndiyənə kimi bu gəlib, bu suyu istifadə edib öz vəzifələrlə bu hərəkətlər görür. Bu gün belə iş görən sabah başqasını da görəcəkdir. Ona görə biz xahiş edirik, bütün aidiyyəti orqanlardan nətər lazımdır, onun cəzası verilsin. Həmin Cəfəri kənd sakini Mustafa Məzari Nadiroğlu, bu kənddə yaşayıram, 63 yaşım var. Yaşadığım müddətdə bizim kənddə belə əxlaqa, zid, mənəviyyətimizə ləkə gətirən belə bir hadisə olmuyor. Bu birinci hadisədir. Milli dəyərlərimizə, bizim Mehriban xanımın verdiyi qiymət, cənab prezidentin bizə qarşı göstərdiyi humanist qayğılar, qanlarımızın yüksək səviyyədə işlək hala düşməsi, Avropa Şurasında Ombudsman Elmirə Süleymanovun Azərbaycanın 10 milyonlu əhalisinin hüquqlarını dönmədən müdafiə etməsi, bu olan hadisindən ikisi bir araya sığmır. Bu necədir ki, bizim rayonumuzun içində bir gənc ailə məhv olur. Buna qarşı bir yanəlik var. Bunun səbəbi nədir? Bunun günahı nədir? Bu uşaq böyüdüyü gündən, bizim gözümüzün qabağında böyüyüb, çox tərbiyəli, əxlaqlı. Heç deyərdim ki, bəlkə də qabağından gəlib fikir və çağırıb adını soruşmasın, adını da deyən uşaq döyüdü. Elə bir nümunəvi uşaqdır ki, sonra bu hadisəni bizə işlədiyində bütün kənd şoka düşdü. Bu bizə, bizim kəndə qarşı hörməsizlikdir. Təhcə bu ailəyə yox, bu kəndin namusuna, mənəviyyətinə, milli dəyərlərə hörməsizlikdir. O üçün xahiş edirik, bu məsələni ciddi araşdırın. Heç o ailə haqqında mən heç kəs tanımıram orada, bilmirəm, onların haqqında heç nə dərs deyiləm. Amma bu uşaq bizim kəndin uşağı, elə bir nümunəvi uşaqdır ki, bunun haqqı, hüququ tapdanmasın. Əks təqdirdə bizim kənd öybaşı, 220 evdir, nəfərə bir yox, hər evdə 7-8 nəfər var. İmza toplayıb, yazıb prezidentə, Mehriban xanıma, Avropa Şurasına yazacaq. Əgər bu məsələni siz real işıqlandırmasanız. Kənd sakini Məhməd Rüşad Əloğlu, 64 yaşım var. Mustafayev Namiq Fərmanoğlu'ndan qapı-qapıya qonşuyuq. Biz bir yerdə mehriban və şənik. Və bu məsələyə gəldikdə, bu məsələ, o uşaq bizim gözümüzün qalanımızda böyüyüb, yekələnib. Yəni ki, bu uşaq əxlaqımızda tərbiyəli, gözəl bir insan, gözəl uşaq. Və bu gözəl insanlara qarşı sığmayan hərəkətləri insan başına gələnlər cürbəz olur. Bu, onun başına gələn, belə heç yerə sığmayan bir şeydir ki, gənd uşaq bu həyatda belə bir səhv eləməz, nə eləməz. Bunlar kiməsə güvənirlər, bu qarşı tərəf bu işləri görürlər. Mən xahiş edirəm dövlət orqanlarından, yəni bu, ona adiyyəti olan orqanlar, bu işi tədbir görsünlər və tədbir görülmədiyi halda biz bunu yüksək yerlərə, yəni prezidentə, Mehriban xanıma, dövlətlərə, parlamentə bunu adiyyat edir. Mən xahiş edirəm bu işə düzgün və ədalətlə baxılsın.
Mən Mustafayev Namiq Fərmanoğlu. Qazax rayonu Cəbəli kənd sakini. Üzümü tutub Ramil Yusubov yoldaşa müraciət edirik ki, bizim bu şikayətimizə baxılsın. Bir qız atası olaraq dönə-dönə xahiş edirəm ki, bizim yerindən bu şikayətə dəqiqliyi ilə baxılsın. Və bu polis sercantının elədiyi əməllərə görə istəyərəm ki, polis sercantı öz cəzasını çəksin.